Salam yoldaşlar. Bugün yolumuz düştü Laçının yaylağına. Hem de burada 35 illik itkin tələbə yoldaşım Əvəz müəllimi tapışam. Özü də harda tapışam? Yaylaqda. Bax, Əvəz müəllim yaylaqda ağ sarışqa ilə gəzdir. Hə, bu müəllim oldum belə adı da. Əvəz müəllim, bax bu yaylaq kimindir? Bu yaylaq zadı biz Qılba məşhur Qılba bulağı Əyri Qarnan kulağının arasındakı Qılba bulağının üstündə. Bura Əmmoğlu Əhəd firmasıdır. Əmmoğlu Əhəd qoçaq adamdır. Gəlib atamın yurtlarını bərpa eləyə, əmisinin yurtlarını bərpa eləyə. Elə Əhəd də əmisinə layiq bir oğlandı, atasına layiq bir oğlandı. Geçen il tək gəldi bura, tək vətənə heç kimə əyilmədən gəldi, əmisinin yurtlarını Bərpa elədi. tutub, bərpa elədi. Hələ Qulaylıda da böyük bir ərazi götürüb, Əhəd bir əmioğlunun yurdudur. İndi bacımdır, bu da bacımla gəlmişik, əmioğlu ziyarət edir. Allah canı sağ eləsin. Sağ ol. Atamın yurdları, hava deyil. Allah balalı, dörd oğlu var, elə olsun ki, savadlı, zatı əziyyət heç olmaz. Hala, hala. Ad ne kadar hayvanın var? 500 ekimi var. Maşallah, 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 maşallah. Ama atla söz olmaz da səhər minmişdik. Da göndermiştim uşaqlara, Naxçıvana, yaman bəyəniblər. Üzəri salarsın ona. Canın sağ olsun. Ruzin bol olsun. Səni bu ailənin, tayfanın üstündən əsir eləməsin. Sən ocağın işığısan. Bu balaların hamısı sənin işığına yığışır. Daim olsun. Allah qismət eləsin. Yenə də yolumuz düşsün. Gələk Əhəd bəyin obasına. Əhəd bəyin obasına. Allah hamımızı mehriban eləsin. Mən də öz növbəmdə keçən ildə bu yurda gəlmişəm bir ildə. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin can sağlığı versin. Onların hesabına gəlmiş 30 ildən sonra vətənimizə. İlə həmişə də burada əmim oğlu, bütün qohum əqrəbəm hamısı gəlsin gene öz kəndimizə. Həmən o kəndimizdə kəmnamanlıq bir də qayıtsın. Hamımız da gəlmişik. Sağ ol Köhnə Əlisən. hayatımız bərpa olunsun. Bəli. Sağ ol, Allah köməyin olsun. Sənin Sağ olun. Sağ Olun. ol, köməndim. Hüseyin müəllim, sağ ol. Allah qırıyım, mən gəlmişdim bura 45 gün. Ama sizin de gəlib bizə qoşulmağınız. Ziyarətdən bir de ziyarət oldu. Bəli. Çok hoş oldu. 2 gün yaxşı istirahat elədi, yaxşı həm söhbət oldu, hər yerə də getdik. Sağ ol. Sağ ol. Sağ ol, Allah canını sağ eləsin. Gələn il bir Yenə gəl. Başla. Elə sən mənə də gəl, vəssalam, mən gələcəyəm.